Xarici İşlər Naziri Ceyhun Bayramov Brüsseldə Şərq tərəfdaşlığı ölkələrinin xarici işlər nazirlərinin görüşündə iştirak edib. Avropa İttifaqının xarici işlər və təhlükəsizlik siyasəti üzrə ali nümayəndəsi Jozef Borrellin sədrlik etdiyi görüşdə Avropa Komissiyasının qonşuluq və genişlənmə məsələləri üzrə komissarı Oliver Varheylleyi Avropa İttifaqı üz dövlətlərinin və Şərq tərəfdaşlığı ölkələrinin xarici işlər nazirləri iştirak edib. Danışıqlarda Avropa İttifaqı ilə tərəfdaş ölkələr arasında münasibətlər gələcək perspektivləri və regional təhlükəsizlik məsələləri müzakirə edilib. Xarici işlər naziri Ceyhun Bayramov çıxışında görüşün növbəti addımlar baxımından mühüm fürsət adlandırıb. Nazir adiata tərəfləri Ermənistan və Azərbaycan arasında normallaşmaya zərər verməməyə çağırıb.